Salam aleykum ve rahmetullahi ve barakatuh, aziz kanalımızın izleyicileri. Bugün size söz verdiğim kimi düzelttiğimiz böyle bir sistem, kaşar sistemini bilirsiniz. Bu geniş mövzu bilgisi, çoxu bunun marağındadır. Bu sistem necə düzelsin, necə edək? Biz bugünləri öz, belə deyək, özümüzə belə deyək, uyğun quzuların sayına baxaraq bu sistemi düzelttik inşallah. Siz de yakin ki özünüz artık bunu özünüzde, yani ne kadar heyvanınız varsa ona uygun kuzuların sayına bu sistemi düzeltebilirsiniz. Demeli çok güzel bir sistemdir. Biz bu barada sizinle kanalımızda danışmıştık, söhbət etmiştik bu hafta. Bilirsiniz ki artık bizde Azerbaycan'da çok sevindirici haldı ki çok təsarrufatçılar bu sisteme keçir. Sadece bunu nümayiş elətdirmirlər, çekip göstermirlər, ama bizim kanal sırf bunun üçündür. Yani quzular imkan verseler eşitler edildiğimizi. Demek sözüm odur ki ama gösteren yoktu. Ona göre bizim kanal marifləndirici kanal olduğu için biz sizinle praktikamızda yani elədiyimiz, belə deyək, qurduğumuz sistemleri, saxlanma qaydasını və s. sizlə paylaşırıq. Və indi sizə həmin bu sistemi göstərəcəm. Bilirsiniz ki, bu sistem həqiqətən məşhurdur, xüsusən Türkiyədə. Və çox gözəl, belə deyim, rəylər var bu haqda. Məmnun olduğunu söyləyirlər. Yəni, quzuda çəki artımı daha yaxşı yəni, müşahidə olunur. Və biz də bunu inşallah sizə göstərəcəyik, bizim qurduğumuz sistem nə cürdür. Deməli, əzizləyicilər, quzular üçün belə bir yer hazırladıq. Gördüyünüz kimi, baxın, buradan belə bir dənə yer göstərəcəm sizə. Balaca bir yer hazırladıq. Baxın, üzr istəyirəm, biraz burada qaranlıq olduğu üçün. Yəni, burada belə açılır, quzular çıxa bilir. İndi bunu mən göstərə bilməyəcəm sizə. Çünki quzular çıxacaq, bizə mane törədəcəklər. Yəni, belə deyim, bir dənə ayrıca yer düzəldirsiniz böyrdə ki, quzu çıxa bilsin və ana qoyun bura girə bilməsin. Yəni, burada belə bir çətin bir şey yoxdur. Sizə içərini göstərmək istərdim. Baxın, quzular üçün elə bir axır düzəltdik. Düzdür. Hələ ki tam örgəşməyiblər. Baxın. Belə axurdu. Buzları yanında, suları yanında bu ot üçün belə bir şey düzəltmişik. Quzular rahat yiyə bilsin. Bax belə bir axurdu. Quzuların sayına rahat burada yiyə bilirlər. Gördüyünüz kimi. Çox rahat. Və bu şəkildə quzular inşallah daha yaxşı nəticə göstərə bilər. Bu balaca quzu sərdən çıxır. İmkan vermir. Çekiş deydi. Bu kadar, yani böyle bir xudmani yer düzeltti. Gördüğünüz kimi. Bu bölge ot için böyle bir şeydi. Yani rahat oradan bakın böyle başlarını salıb yiyebilirler. Ve gördüğünüz bu axur. Böyle bir şekilde. Düşünürüm. Bu videoda sizin için faydalı oldu. Aziz izleyiciler. Quzu sərdən imkan vermir. Bak. Ancaq bir dənə bu quzudur, çıxır gördüyünüz kimi bu axırın üstünə. Arpaları, görürsünüz, yemləri daimi qabaqlarında, qabaqlarında olur. Ot həmçinin görürsünüz qalıb. Hal-hazırda biz quzuları bura öyrəşdiririk. Bir 2-3 gün görək nə qədər çəkəcək tam örgəşənə kimi. Sonra bu ara kəsməni açırsınız və buradan çıxıb istədiyi vaxt analarını... Belə deyim, anaların südlərindən faydalana bilirlər. Bu qədər, əzizləyicilər, düşündüm, belə bir faydalı bir video. Çox üzr istəyirəm, burada işıq biraz problem yaradır, biraz qaranlıqdır. Hər dəfə yadımdan çıxır burada işığı dəyişməyə. Oldu. Assalamu aleykum və rahmetullah və barakatuh.